İnsan əməyinin əsas 2 komponenti, tərkib hissəsi var: mexaniki və psixi. Mürəkkəb əmək növlərinin icrasında sadə əzələ hərəkətləri uzlaşmış şəkildə fəaliyyət göstərir. Fiziki iş zamanı maddələr mübadiləsinin gedişi intensivləşir, nəbz vurğularının sayı artır, tənəffüsün sıxlığı güclənir. İşləyən insanın funksional sağlamlığını onun əmək qabiliyyəti müəyyənləşdirir. Əmək qabiliyyəti insanın iş təcrübəsindən, biligindən, bacarığından və işi yaradıcılıqla icra etmək imkanından asılıdır. Ağır fiziki işdə insan daha çox enerji sərf edir. Avtomatik və yarımavtomatik işlərdə sərf olunan enerjinin də miqdarı fərqlənir. Əmək şəraiti insanın iş keyfiyyətini müəyyən edən amillərdəndir. Elə iş növləri var ki, onları məsafədən idarə etmək lazım gəlir. Xüsusilə İnsanın xarici aləmin dəyişən şəraitinə uyğunlaşması, stressdən çıxa bilmək bacarığı onun iş keyfiyyətini müəyyən edir. Bəzən xarici aləmin kəskin şəraitinə uyğunlaşmaq üçün insan xüsusi geyimlərdən istifadə edir. Məsələn, kosmonavlar açıq səmaya çıxmaqdan ötrü skafandlardan istifadə edirlər. Fiziki əməkdə əzələ işi görmə, eşitmə Zəbəşka sensor orqanların fəallığı, əqli əməkdə insanın təfəkkür imkanları üstünlük təşkil edir. Fiziki və əqli əmək anlayışları şərtidir. Hər hansı əmək növünün icrasında insan fərdi yaradıcılıq qabiliyyəti, bilik və bacarıq nümayiş etdirməlidir. İnsanın iş qabiliyyəti mərkəzi sinir sistemi irk növbədə baş beyin yarımkürələrinin qabığ qatı vasitəsilə tənzim olunur. Əmək qabiliyyətinin səviyyəsinə görə insanlar bir-birindən fərqləndiyi kimi, eyni adamın müxtəlif işlərdə əmək imkanları da bərabər olmur. İnsanın əmək qabiliyyətinin səviyyəsi onun həmin işə aid olan təcrübəsi, əmək şəraiti, əfval ruhiyyəsi, icra etdiyi işin həcmi müəyyən edir. Əmək qabiliyyəti yüksək olan adamlar həmin işin icrasına az qüvvə sərf etməklə daha keyfiyyətli iş görürlər.